Salam kanalımızın dəyərli izləyiciləri. Bu gündən sizə Grand Marketin arxasında 2 otaqlı, 1 sotda 2 otaq, qiymət 31.500 manat. Sonda yanan yer isə 31 mindir. Ev yiyəsi biraz kaprizli adamdır, ona görə qiymətdə düşmüş. Yəni 31 min manatdır. Evin həyəti gördüyünüz kimi geniş həyəti var. Sanuzel oradadır. Buranı yəni istəsəniz mətbəx kimi də görürsünüz tikibdir, amma başa gətirməyib də. Yəni pul imkan olmadığından eləməyibdir. Köhnə tikili evdir, beton plitə ilə. Bura zaldır gördüyünüz kimi. Geniş zalı. Burada elə ki mətbəxi yataq otağına salar. Yəni burada mətbəx düzəldir. Gəl zəhmət olmasa. İki otaqlı Grantın arxasında. Qazı su işığı var, mərkəzi kanalizasiya var, sənəd bələdiyyə qiymətləndirmə. Qiymət 31.500 manat. Bu evlə bağlı hər hansı bir suallarınız olsa, nickdə nömrəni qeyd edəcəm. Sağ olun, var olun.